2017 Rəsul Yumru Sifətdən növbəti bir tragik. Eksklüziv olaraq Dırmıq Product. Həyat mənə dərdi verib xoşbəxtliyi az qoyub. Hə, kimsə yaramam az qoyub. Eybi yoxdur səndə çıx get istəmirəm. Onsuz da Yumru Sifətə illər boyu gələn gedən paz qoyub. Birimə birdi içmək için attım məni sinirlərimlə oynadım. Aytən. Aytən. Dön geri gəl lütfən. Yalvarıram. Yenə də səni axtarıram. Hər gün səni görürəm gözlərimdə yaş var. Hər gün çəkirəm. Hər dəfə bir baş var. Restoranda əyləşəndə dedin niyə çay içmirsən. Bilmirdin 6 ildir böyrəyimdə daş var. Ay, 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 ay. Həsrətimdən ölməliydim. Bəlkə mən dəliydim. Sən hər axşam Facebookda şəkil paylaşarkən aşağıda qız nifi ilə balam yazan mən.